Selam aziz şagirdler. Bugünkü videomda bölmeler arasındaki genetik elage mevzusundan test tapşırma izahının devamını təqdim edeceğim. 51 nömrəli test tapşırma sual belədir. Hansı ifadə fotoeffekt üçün enerjinin saxlanması qanun riyazi ifadəsinə uyğundur? D variantı. Orada yazıb H nü, yəni elektronun aldığı yani udduğu fotonun enerjisi neye sərf olunur? Çıxış işine ve anoda doğru hareket etmek için kinetik enerjisine. Bu Einstein fotoeffekt için enerjinin saxlama qanununa uygun düşdürdü. 53 nömrəli teste baxaq. Vahidlerden hansılar BC'də əsas vahiddir sualı koyulub. Mol esas vahiddir, Kelvin'de esas vahiddir. Yani doğru cevap Y variantı. 55 nömrəli teste baxaq. Sükunətdə olan yüklü kürələrə təsir edən sürtünmə qüvvələrinin nisbəti F sürtünmə 1 bölünsün F sürtünmə 2 nəyə bərabərdir sualı qoyulub, değil mi? Burada bunlar klon karşılıklı təsir qüvvələrinə bir-birinə təsir göstərir. Bilirik ki, Newton'un 3-cü qanunu göre təsir əks təsirə bərabər. Yəni bunların yükləri fərqli olsa da F1, 2 bərabər mənfi F2, 1 olur. Ona görə də sükunətdədirsə bunlar sürtünmə qüvvələri bir-birinə bərabər olur. Onda doğru cevap C variantı, yəni nisbəti 1'ə bərabər olacaq. 57 nömrəli testə baxırıq. Vakumda sükunətdə olan proton yanına neytron keçir. Neytronun hərəkət trayektorisini göstərin. Neytron yüksüz zərrəcik olduğundan ona heç bir qüvvə təsir göstərməyəcək. Ona görə trayektorisi dəyişmir, düz xətti bərabər sürətli hərəkət edəcək. Onu göstərən vektordur burada 3 ilə işarə olunub, yəni 57 A variantı. 59 nömrəli testə baxaq. Qarşılıqlı təsirdə olan magnetlər sükunətdədir. Onlara təsir edən sükunət sürtünmə qüvvələrinin nisbəti nəyə bərabərdir? 55 nömrəli testdə verdiyim izahat bu test üçün də keçərlidir. Yəni doğru cavab 1 olacaq D variantı. 61. Kəmiyyətlərdən hansı vektorialdır? Burada elə birincisi, yəni magnet sahəsinin induksiyası vektorialdır. A variantı. Bu tip testlərdə mütləq o birisi variantlara da baxmaq lazımdır. Yəni qalan bütün variantlarda göstərilən kəmiyyətlər skalyardır. 63 nömrəli test tapşırıq eyni sual. Yəni kəmiyyətlərdə hansı vektorialdır sualı qoyulub. Burada da temperatur deyil, kütlə deyil, təcil C variantı. 65. Yükü kütləsi M olan zərrəcik bir cins elektrik sahəsində T zaman müddətində S yer dəyişməsi edərsə, sahənin intensiv modul hansı ifadə ilə təyin olunur və başlanğıc sürət də sıfırdır. Elektrik sahəsində hərəkət edən yüklü zərrəcik təsir göstərən qüvvə F bərabər QY düzünə hesablanır. F də bərabərdir MA olduğundan Newton'un ikinci qanunu. MA bərabər QY və bizdən də soruşur sahənin intensivliyi. Bir də S yer dəyişmə belirlindən S bərabərdir AT kvadratı bölünsün 2 düsturunu tətbiq eləsək. Buradan biz deməli A'nı tapıb buradan S bərabər buradan yaza bilərik. Deməli 2S bərabərdir AT kvadratı. A da bərabər 2S bölünsün T kvadratı. MA bərabər QY-də biz A'nın yerində deməli M A'nın yerine yazırıq 2S bölünsün T kvadratı bərabər QY. Buradan da olacaq Y bərabərdir 2MS bölünsün QT kvadratı.
2ms bölünsün qt kvadratı. Bu da doğru cevap deməli elə A variantı. 67 nömrəli test tapışına baxaq. Hansı cihazda yüklü zərrəciklər magnet sayesinde meyil etməsindən istifadə olunur? Kütlə spektrografında kütləsini elementar zərrəciklərin kütləsini dəqiq təyin etmək üçün kütlə spektrografından istifadə olunur və orada da yüklü zərrəcik magnet sahəsi meyil etməsindən, yəni əyrilik radiusuna görə daha dəqiq ölçmək olur. 69. Bu da düsturdu. Hansı ifadə termodinamik sistemlər üçün enerjinin saxlanması qanunun riyazi ifadəsinə uyğundur? Deməli, sistemə verilən istilik miqdarı Q nəyə sərf olunur? Daxil enerjinin dəyişməsinə və xarici qüvvələr üzərində qazın gördüyü işə. Deməli, doğru cavab elə A variantı olacaq 69-da. Sonra 71. Yaydan asılmış cismin rəqs prosesində tətbiq olunan tam mexaniki enerjinin saxlanma qanunun riyazi ifadəsi hansı variantda doğru göstərilib? Deməli, tam enerji, tam mexaniki enerji, daha sonra kinetik və potensial enerjinin ani qiymətlərinin cəminə bərabər. O da A variantı. 73 nömrəli testə baxaq. Kütləsi M olan mənfi yüklü hissəcik bir cins elektrik sahəsində hansı təcillə hərəkət edir? Deməli, burada bu yüklü zərrəciyə fikir verin, elektrik sahəsində olduğundan F bərabər QY elektrik sahəsinin qüvvəsi bir də MJ ağırlıq qüvvəsi təsir göstərir. Yüklü zərrəcik deməli, birinci seks hansı təcil hərəkət edir deyirsə, burada mənfi yüklü zərrəciyə təsir göstərən qüvvə Y intensiv vektorun əksinə yönəlir. O cümlədə MJ də aşağıya doğru yönəldiyindən, onda Newtonun ikinci qanunda həmişə deyir ki, F burada əvəzləyici qüvvədir. Onda təcil verən qüvvələr Q, Y elektrik sahəsi və MJ ağırlıq qüvvəsi. Bu iki qüvvənin təsiri altında cisim, yəni mənfi yüklü zərrəcik A təcilini alır. Bizdən də A-nı soruşur. Onda A bərabərdir Q, Y üstə gəl MJ bölünsün M olacaq. Bu da hansı variantdadır? D variantında. 75 nömrəli testin cavabı. Bir cins elektrik sahəsinin qüvvə xətlərinin əksi istiqamətində sahə daxil olan neytron necə hərəkət edəcəkdir? Neytron sahəyə necə daxil olmasına asılı olmayaraq ona sahə tərəfindən heç bir qüvvə təsir göstərmir. Ona görə də o düz xətti bərabər sürətlə hərəkət edəcək. Yəni 75 nömrəli testin cavabı C variantı. 77 nömrəli testdə sual belədir. Bir cins elektrik sahəsinin qüvvə xətlərinin əksi istiqamətində sahəyə daxil olan elektron necə hərəkət edəcəkdir? Deməli, elektron Y intensiv vektoru istiqamətində daxil olarsa bərabər yavaşlayan, Y intensiv vektorun əksi istiqamətində isə bərabər yeniləşən hərəkət edir. Yəni, doğru cavab A variantı. 79. Bunlar şifahi testlərdir. Nəzəriyyəni yaxşı bilən uşaqlar üçün sürətlə yaza bilərlər. Bir cins magnet sahəsinə magnet induksiyası qüvvə xətlərinin əksi istiqamətində daxil olan proton necə hərəkət edəcək? Müsbət yüklü zərrəcik Y intensiv vektorun əksi istiqamətində daxil olubsa, o bərabər yavaşlayan hərəkət edəcək. Onda 79-da doğru cavab görürük biz. Düz xətli bir cins magnet sahəsinə. Üzr istəyirəm, burada elektrik sahəsi kimi düşündüm mən, burada bir cins magnet sahəsi. Magnet sahəsinin B induksiv vektoruna paralel olaraq daxil olan, yəni induksiv vektoru istiqamətində və ya əks istiqamətində fərq eləməz. İstəyir müsbət yüklü, istəyir mənfi yüklü, istəyir yüksüz zərrəcik. Düz xətti bərabər sürətlə hərəkət edəcək, yəni D variantı. 81 növrət. Eyni bir cins elektrik sahəsində hansı zərrəcik ən böyük təcil alacaq? Təcil kütlə ilə tərs mütənasib olduğundan
hansı yüklü zerrecin kütlesi büyüktürse onun aldığı təcil en küçük olur. Kütlesi küçüktürse təcil büyük olur. Burada da antiproton, proton, neutron, alfa hücrecik elektron en küçük kütleye malik zerrecik elektrondur. Onda onun aldığı təcil en büyük olacak. 81 Y variantı. 83 nömrəli test. Bir cins magnet sayısında magnet induksiyonu küvə xəttlərinin əks istiqam daxilində elektron. Daha onu oxumuram, bundan əvvəlki testdə izahat vermişəm. Düz xətti bərabər sürətlə hərəkət edəcək, yəni 83 olacaq Y variantı. Yəni bu testlərdə diqqətlə fikir vermək lazımdır ki, elektrik sayəsindən gedir söhbət yoxsa magnet sayəsindən gedir söhbət. 85. Bir cins magnet sayısı, magnet induksiyon küvə xətləri istiqamətində daxil olan proton necə hərəkət edəcək? Düz xətli, bərabər sürətli. Yəni 85-də cavab B variantı. 87 nömrəli test. Motorollerin mühərriki 1 saatdə 2 kilogram yanacaq sərf edərək gücünü 6 kilovata qədər artırırsa onun faydalı iş əmsalını hesablanması tələb olunur. Əslində bu test tapışı o qədər çətin deyil 87. Burada birincisi nəyi bilməlik faydalı iş əmsalı düzdürün. A tam üzrəm A faydalı bölünsün A tam vurulsun 100%. Yəni faydalı işin misal düsturu budur. Faydalı işin tam işə nisbətin faizlərinə ifadəsi. Bəs əsas məsələ nədir düstur biləndən sonra? Faydalı iş hansıdır burada? Tam iş hansıdır? Burada deməli 2 kilogram yanacaq yanarsa bu zaman ayrılan istik miqdarı A bərabərdir ki bu tam işdir. O da hesablanır, deməli, M vurulsun Q düstur ilə. Tam işə, tam iş isə burada yanacaq sərf olunarkən gücü 6 kilovat olub mu? Bu kilovat hesabına, 6 kilovat hesabına görülən işdir. O da A bərabər buna tam yazaq, buna faydalı yazaq. Deməli, N T olacaq. Onda biz yazırıq faydalı iş əmsalı düsturu NT bölünsün MÜ vurulsun 100%. O da bərabərdir. N 6 kilovat 10 üstü 3 yazırıq. T 1 saatte onu 3600 yazırıq saniyələrinə göstərməlik. M 2 kilogramdır. Q 3 tam 10'da 6 vurulsun 10 üstü 6 yazdı. Bu 10 üstü 7 olmalıydı. Vurulsun 100%. Burada da ixtisarları aparandan sonra alırıq 30%. Yəni B variantı. Burada deməli verilən testdə 10 üstü 6 yox, 10 üstü 7 olmalıydı. Ve növbəti test tapşırığı 89. Burada M kütləli lift sabit V sürətlə yuxarı qalxır. Mühərrikin sıxaclarındakı gərginlik U verilib. Faydalı iş əmsalı K faiz olarsa ondan keçən cəryan şiddətinin hesablanması tələb olunur. Burada deməli faydalı iş əmsalı adətən biz eta ilə yazırıq. Burada K verildiyindən K bərabərdir MJH bölünsün PT vurulsun 100%. O da bərabərdir MJ deməli burada H-ı biz yaza bilərik V T yoldu da. P'ni gücü yazabilirik elektrik sahibi. U vurulsun İ, yani gerginlik ve cereyan şiddeti. Vurulsun zaman, vurulsun 100%. Buradan da bizden cereyan şiddetini soruşur. İ beraberdir
MJV vurulsun 100 bölünsün U vurulsun K faiz. Bunu da gördük biz hansı varyantta ve A varyantında. 91 nömrəli testdə sual belədir. Birinci maddi nöqtə müstəvi güzgünün səthinə perpendikulyar. İkinci maddi nöqtə isə paralel istiqamətdə güzgüyə nəzərən V sürətlə hərəkət edirlər. Birinci nöqtənin, ikinci nöqtənin güzgüdəki xəyalına nəzərən sürətini hesablayın. Birincinin ikinciyə nəzərən sürətini tapın deyir, birincinin ikinciyə. Demək, burada birincisi güzgüyə perpendikulyardır. Onda deməli ikinci maddi nöqtə isə paralel istiqamətə güzgüdür. Sürəti birinci nöqtənin ikinci nöqtənin güzgüdəki xəyalına görə. Deməli ikincinin güzgüdəki xəyalı olduğu kimi qalacaq da. Yəni ki belə hərəkət eləyirsə güzgüdəki xəyalı da eyni istiqamətdə qalacaq. Onda deməli birincinin sürət vektoru belə yönəlib, ikincinin sürət vektoru isə belə yönəlib. Deməli, bu V1-dir, bu da V2. Onda V1-2 olacaq bu istiqaməti belə və bunlar düz bucaq altında yönəldiyindən V1-2 bərabər kök altında V1-in kvadratı üstə gəl V2-nin kvadratı. Və burada da hər ikisi V sürətinə hərəkət elədiyinə görə V-nin kvadratı üstə gəl V-nin kvadratı, yəni 2V kvadratı, o da olacaq V kökdə 2. V kökdə 2 cavabı C variantında göstərdim. 91 C oldu. İndi 93 nömrəli testə baxaq. Gücü 1,5 kilovat olan istilik generatoru 1 saatte 200 gram kerosin işlədirsə onun faydalı iş əmsalının hesablanması tələb olunur. Faydalı iş əmsalı düz durur. H bərabərdir. P, T, M, Q bərabərdir. Bayaq buna uyğun test eləmişik biz. Demək olar ki, ona uyğundur. Güc P demək 1,5 kilovat, yəni 10 üstü 3 yazırıq. Zaman deməli 1 saatda bu 3600 saniyə çeviririk. M 200 qramdır. Bu 0,2 kiloqram deməkdir. Sonra Q də 4,5 vurulsun 10 üstü 7. Bu düstürdə görürsünüz mü? 10 üstü 7-dir. Bayaq da 10 üstü 7 olmalıydı. 10 üstü 6 səhv düşür. Bərabərdir. Burada vurulsun 100% da var. Burada düstürdə də yazmaq lazımdır 100%. Burada riyazi hesablamalar aparmıram. Cavab 60% olur ki, doğru cavab C variantı. Növbəti 95 nömrəli testə baxaq. Deməli, müstəvi güzgünün səthinə perpendikulyar istiqamətdə hərəkət edən iki maddi nöqtənin güzgüyə nəzərən sürətləri göstərmişdir. Birinci nöqtənin ikinci nöqtənin güzgüdəki xəyalına nəzərən sürətini soruşur. Yenə deməli 91 nömrəli testdə olduğu kimi V1-2-ni soruşur. V1-2. Deməli bunlar hər ikisi güzgüyə perpendikulyar istiqamətdə hərəkət eləyir. Onda V1, 2 bərabər V1 çıxılsın, V2, onu müstəvi güzgün, 2 maddi nöqtən güzgün, birinci nöqtənin, ikinci nöqtənin güzgüdəki xəyalına görə. Bən, deməli, burada şəkildə görürsün, deməli, ikincinin güzgüdəki xəyalı birinciyə doğru hərəkət edəcək. Yəni, birinci V1, 1 bərabərdir V sürətinə belə hərəkət edirsə, onda ikincinin güzgüdəki xəyalı onun əksinə hərəkət edir V sürətinə. Onda əgər biz OX oxunu belə yönəltsək, birincinin proyeksiyası müsbətdir, ikincinin proyeksiyası mənfi olur. Onda
V çası menfi V, o da 2V olacak. Diğer taraftan deyir ki, birbirinin eksine yönelipse sürat vektorları, onda birincinin ikinciye veya ikincinin birinciye süratini, nisbi sürat soruşulursa onda süratler toplanır. 95'te A variantı. 97 növrəli testə baxırıq. Kütləsi 10 gram, yükü Q1 olan kürək Q2 yükün elektrik sahəsində ondan 30 cm məsafədə tarazlıqdadır. Demək, bu Q2 yükü öz ətrafında elektrik sahəsi yaradıb. Q1 yükü həmin sahəyə gətirilib və 30 cm məsafədə tarazlıqdadır. Kürənin yükünün hesablanması tələb olunur. Ha, dünyəvi sabit də verilib. Deməli, burada biz nəyi bilməliyik? Bu kürəciyə mg ağırlıq qüvvəsi və bunlar arasında kulon qarşılıqlı təsir qüvvələri var. Əgər bu qüvvələrin təsiri altında bu kürə tarazlıqdadırsa, deməli mg ağırlıq qüvvəsi F kulon qarşılıqlı təsir qüvvəsinə tarazlıqdadır deməli. Biz buradan mg bərabərdir F kulon qanunundan düşdürü Q1 vurulsun Q2 R kvadratı yazırıq. İndi verilənləri yerinə yazsa M 10 qramdır. Yəni 10 vurulsun 13-dü mənfi 3 J 10-dür. K 9 vurulsun 10 üstü 9. Q'lər bir-birinə bərabər olan Q vurulsun Q, Q kvadratı. Aradakı məsafə 30 cm-dir. 30 cm 0,3 metrdir deməli. Onu 10 üstü yazanda daha yaxşı olur. 30 cm 30 vurulsun 10 üstü mənfi 2 metrdir. Bunu kvadrata yüksəldəndə 30'un kvadratı vurursa 10 üstü mənfi 4 olur. Buradan da yenə riyazi hesablamaları göstermirəm. Q kvadratı bərabər 10 üstü mənfi 12 olur. Q də bərabər 10 üstü mənfi 6 kulon. Bunu da biz mikro kulonla göstərə bilərik. Yəni 1 mikro kulon. Onu da görürük biz doğru cevap hansı variantdadır? B variantı. 97 oldu. Doğru cevap B variantı. 99 nömrəli testə baxaq. Yüklü kondensat löpələri arasında məsafə 2 cm elektrik intensivliyi isə 3 vurusun 10 üstü 6 volt bölünsün metrdir. 10 üstü mənfi 6 kulon elektrik yükünün bir löpədən digərin yer dəyişməsi zamanı görülən işi hesablayın deyir. A bərabər ümumi şəkildə mexanikada F vurulsun S düzdür. Burada elektrik sahəsində hərəkət elədiyinə F yerinə yazırıq Q, Y, S. O da bərabərdir. Q deməli bizə verilib burada 10 üstü mənfi 6 kulon. Y verilib 3 vurulsun 10 üstü 6 volt bölünsün metr. S yer dəyişmə də 2 cm-dir. Onu metrə çevirəndə 2 vurulsun 10 üstü mənfi 2. 10 üstü 6, 10 üstü mənfi 6 bir-birinə aparar. 6 vurulsun 10 üstü mənfi 2 joldu. Burada da cavab bizə jollarla dedir. Onu yaza bilərik 0 tam %6 jol. Yəni C variantı olacaq 99 nömrəli testin cavabı. 100 nömrəli test. Şifahidir. Bir cins magnet sahəsinin induksiya xətləri istiqam sahə daxilində proton necə hərəkət edəcək? Təbii ki, düz xətti bərabər sürətli. B variantı.